Prezident İlham Əliyevin Ermənistanın Azərbaycanla sərhəddə törətdiyi təxribatlar barədə Şanxay Əməkdaşlıq Təşkilatının sessiyasındakı çıxışları və keçirdiyi görüşlər Gürcüstan mətbuatının diqqət mərkəzindədir. Gürcüstanın Interpress News, Kafkaziya.net, 24 News, Aktual portallarında silsilə materiallar dərc edilib. Azərbaycan, Gürcü, İngiliz və Rus dillərində olan materiallarda oxuculara Azərbaycan Prezidentinin ədalətli mövqeyi, ordumuzun qələbəsi, eləcə də Şanxay Əməkdaşlıq Təşkilatındakı çıxışları barədə ətraflı məlumat çatdırılıb. Bildirilib ki, Azərbaycan Prezidenti İlham Əliyev Şanxay Əməkdaşlıq Təşkilatının 27-ci zirvə toplantısının genişləndirilmiş iclasında çıxışı zamanı bəzi beynəlxalq təşkilatların işinin səmərəlisizliyindən danışıb. O, Ermənistan Silahlı Birləşmələrinin Azərbaycan ərazilərindən çıxarılması ilə bağlı BMT Təhlükəsizlik Şurasının 4 qətnaməsinə çəkib. Prezident İlham Əliyevin sözlərinə görə Azərbaycanın özü münaqişəni hərbi siyasi vasitələrlə həll edənə qədər 27 il ərzində icra olunmayıb. Dövlətimizin başçısının Azərbaycan və Ermənistan arasında sülh sazişi layihəsi üzərində işin ilkin şərt olmadan və süni ləngimələr olmadan aparılmalı olması barədə fikirləri xüsusi qeyd olunub.